G20 liderləri tarixdə ilk dəfə olaraq virtual samiti başlayıb. Qalanius.com saytı xəbər verir ki, samit koronavirusla mübarizəyə həsr edilib. Bu il G20-ya Səudiyyə Ərəbistanı sədrliyidir. Kral Salman ibn Abdulaziz Al Saud samitdə giriş nitqi ilə çıxış edib. O deyib ki, "Koronavirus pandemiyası ilə mübarizə üçün dünyanın ən böyük iqtisadiyyatlarının liderləri kimi məsuliyyətimizi nümayiş etdirərək bu görüşü keçirəcəyik. Bu problem bizdən müxtəlif səviyyələrdə qətiyyətli addımlar atmağı tələb edir." Rusiya prezidenti Vladimir Putin samiti öz iqamətgahından qatır tələbəki 20 lidrələrindən əlavə bir sıra ölkələrin, o cümlədən İspaniya, İordaniya, İsveçrə, Vyetnam, Singapur həmçinin beynəlxalq qurumların təmsilçiləri də virtual iclasında iştirak edirlər.